Balkan yarımadasında baş verən daşqınlar isə 1 milyondan çox insana ziyan vurub. Ölkə əhalisinin 4 milyona yaxın olduğunu nəzərə aldıqda, əhalinin təxminən 4-də 1-i bu təbii fəlakətdən əziyyət çəkdiyini demək olar. Müharibə dönəmində bölgədə basdırılan minaların Avropaya doğru irəliləməsi isə regional təhlükə yaradıb. Balkan yarımadasında baş verən daşqınlar bütün Avropa üçün təhlükə yaradıb. Çünki 1990-cı illərdə müharibə dönəmində bölgədə basdırılan minaları su aparıb. Minalar bəlli bir xəritə üzrə basdırıldığından hazırda o xəritəni də suyuyub. Təbii fəlakət bölgəsində əziyyət çəkən insanlar daşqının fəsadlarını aradan qaldırmaq üçün kollektiv şəkildə işə cəlb olunublar. Daşqın nəticəsində indiyə qədər 17-si Serbiyadan olmaqla ümumilikdə 44 nəfərin öldüyü məlumdur. Serbiyada baş verən təbii fəlakətin fəsadları digər ölkələrdən daha böyükdür. Fəsadları aradan qaldırmaq üçün bir aydan çox vaxt lazımdır. Nəticələri aradan qaldıracağıq, lakin təəssüf ki, ölənləri geri qaytara bilməyəcəyik. Ümumilikdə isə ölənlərin dəqiq sayını və ölkəyə nə qədər ziyan dəydiyini hələ ki, hesablamamışıq. Bu arada Polşanın şərq hissəsində də oxşar vəziyyət yaşanmaqdadır. Məlumata görə Vistula çayının məcrasından çıxması nəticəsində yaxınlıqdakı bir neçə kəndi su basıb. Macaristanda isə Şayıq çay məcrasından çıxmağa başlayıb yerli əhali kollektiv şəkildə çayın qarşısına almaq üçün tədbirlər görürlər. Xorvatiyada da xilas edicilər daşqın bölgələrindən insanları təxliyə ediblər. Təbii fəlakət nəticəsində yerli təsərrüfata külli miqdarda ziyan dəyib.